Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Ölkədə ilk ixtisaslaşmış tibb kanalında hər birinizi xoş gördük. Səhiyyə televiziyasında xəbərlərin vaxtıdır. Studiyada sizinlə mənəm Günel İbadova. Gündəmdə olan ən son tibb yeniliklərini bilmək üçün diqqətiniz bizdə olsun. On yaşına dək bütün uşaqlar mütləq şəkildə peyvənd olunmalıdır. Bu açıqlamanı Azərbaycan Respublikasının Səhiyyə Nazirliyindən verilib. Gəlin, baxaq görək, hansı uşaqlar neçə yaşına dək və neçə dəfə qızılca əleyhinə peyvəndi tezliklə vurdurmalıdırlar. 2023-cü ilin əvvəllərindən dünyanın bir çox ölkələrində qızılca xəstəliyinin alovlanması müşahidə olunur. Səhiyyə Nazirliyinin məlumatına görə son aylarda digər ölkələrdən ölkəmizə gətirilən yoluxma halları regionda artmaqdadır. Ölkə ərazisində qeydə alınmış qızılca hadisələri arasında bəzən risk qrupuna aid olan uşaqlarda ağırlaşmalar, yanaşı bakterial infeksiyaların inkişafı, gecikmiş müraciətlər və ya yanlış diaqnostika hallarına rast gəlinir. Valideynlərin nəzərinə çatdırmaq istəyirik ki, uşaqların sağlamlığının qorunması və yoluxma hallarının qarşısının alınması məqsədilə ölkədə qüvvədə olan profilaktik peyvəndlər təqviminə əsasən 1 və 6 yaşlarında olan bütün uşaqlar 2 dəfə qızılca, epidemik parotit və məxmərək infeksiyalarına qarşı vaksinasiya olunmalıdırlar. Bu barədə Səhiyyə Nazirliyinin çağırışında bildirilir. Peyvəndin birinci dozasını vaxtında almayan uşaqlar tez bir zamanda vaksinasiya olunmalı, 6 yaşına çatdıqda isə peyvəndin ikinci dozasını almalıdırlar. Hər hansı səbəbdən peyvəndin ikinci dozasını vaxtında almayan 10 yaşa qədər uşaqlar tez bir zamanda peyvəndin ikinci dozasını almalıdırlar. Peyvəndin hər iki dozasını vaxtında almayan 10 yaşa qədər uşaqlar isə minimum 4 həftə intervalla peyvəndin birinci və ikinci dozasını almalıdırlar deyə Səhiyyə Nazirliyinin açıqlamasında bildirilir. Qadınlarda uşaqlıq yolu sallanması problemləri əlilliyə qədər gətirib çıxarda bilər. Bu barədə yerli həkimimizin açıqlaması var. Gəlin, baxaq görək, hansı hallarda bu problemlə üzləşən qadınlar mütləq şəkildə diqqətli olmalıdırlar. Birlikdə izləyək. Ölkəmizdə və dünyada çoxsaylı qadınlar uşaqlıq yolu sallanması problemindən əziyyət çəkir. Qadınlarda uşaqlıq yolunun sallanması, uşaqlıq yolu və uşaqlığın birləşdirici aparatının pozulması deməkdir. Ağır dərəcəli sallanmalarda, hətta cinsiyyət orqanından xaricə çıxmalarda müşahidə olunur. Uşaqlıq sallanması adətən bir neçə doğuş həyata keçirən qadınlarda rast gəlinir. Bununla yanaşı, iri çəkili uşaq dünyaya gətirmək, anadan gəlmə travmalar, artıq çəki, piylənmə, xroniki qəbizlik, öskürək və ya daimi ağır əşya qaldırmada uşaqlığın sallanması üçün risk faktorlarıdır. Uşaqlıq sallanması ümumiyyətlə qadınları narahat edən bir digər səbəblərdən biridir. Yəni, statistikaya görə ümumiyyətlə əməliyyat olunan hər qadınlardan əməliyyata alınma səbəbləri arasında üçüncü yerdə durur uşaqlıq sallanması dediyimiz, ümumiyyətlə daxili cinsiyyət orqanlarının sallanmasıdır. Bu zaman qadınlara narahat edən şikayətlər nə olur? Qadınlarda müxtəlif, istər duş alarkən olsun, istər müxtəlif işləmlər sırasında xəstələrimiz ələ gələn bir kitlə və yaxud da ki, idrar kaçırma şikayəti və s. kimi şikayətlərlə məruz qalır və həkimə müraciət etdiklərində əsas olaraq bu şikayətlər olur. Uşaqlıq sallanması problemi tədricən inkişaf edir. Əlamətləri zamanla xəstəni narahat etməyə başlayır. Uşaqlıq boynu və yolunun sallanması cinsiyyət sistemi üzvlərini və ətrafdakı orqanların funksiyalarını pozur. Bəzi hallarda isə tamamilə əlilliyə gətirib çıxardır. Xəstəliyə diaqnoz qoymaq üçün ginekoloji baxış kifayət edir. Müalicə isə yalnız cərrahi yolla aparılır. Bunu ilk xəstəmizi görən ginekoloq bunu asanlıqla müayinə masasında xəstəmizi müayinə edərkən bunu təsbit edə bilir, diaqnozu qoya bilir və bunun müalicəsində də bunun da təbii ki, dərəcələri vardır. Neçənci dərəcə uşaqlıq sallanması deyirik buna. Əgər ərkən dövrlər dediyimiz birinci, ikinci dövrlərdədirsə, bu zaman biz ilk olaraq əməliyyata yönəlməyib də geçici müalicə metodları dediyimiz vasitələrdən istifadə. Buraya idman növləri, egzərsizlər deyirik və ya müxtəlif geçici bir müalicə yöntəmləri ilə bunu aradan qaldıra bilərik. Amma əgər ileri dönəmdirsə, məsələn, 3-cü, 4-cü dönəmlərdə artıq bunun yeganə müalicə metodu olaraq əməliyyat
gəlir və bu zaman hani qadının daxili cinsiyyət orqanlarının alınması bunun yeganə çıxış yolu olur. Tədqiqatlara əsasən cərrahi müalicə tələb edən sallanma riski 11% təşkil edir. Bu o deməkdir ki, hər 10 qadından ən azı biri ömrü boyu bu xəstəliklə əlaqədar cərrahi əməliyyat keçirir. Əməliyyat keçmiş qadınların 3-də 1-ində sallanmanın təkrar yaranması baş verir. Qeyd edək ki, qadın nə qədər yaşlıdırsa bu xəstəliyin əmələ gəlmə ehtimalı da bir o qədər çoxdur. Bu xəstəlik ginekoloji patologiyaların 3-də 1-ini təşkil edir. Təəssüf ki, ölkəmizdə qadınların əksəriyyəti menopauzada uzun müddət ginekoloqa müraciət etmirlər və problemlərin öhdəsindən özləri gəlməyə çalışırlar. Baxmayaraq ki, onların hər ikisindən birində bu patologiya var. Bundan əlavə, qeyd edək ki, xəstəliyin cərrahi müalicəsi ən çox icra olunan ginekoloji əməliyyatların sırasındadır. Şahnun Qasımova, Zaur Əliyev, STV Xəbər. Qan azlığı eşitmişdim, amma qan artıqlığı haqqında əslində mənim də heç bir məlumatım yox idi. Sən demə, bol-bol nar suyu içməyimizin, bol-bol çuğundur suyu qəbul etməyimizin, B12 vitaminini həddindən artıq özümüzə vurdurmağımızın fəsadları var imiş. Yəni, qan azlığı qədər qan artıqlığı da insan orqanizmində çox ciddi səbəblər yaradır. Eyni zamanda xərçəng də bunlara daxildir. Yerli həkimin açıqlaması var, dinləyək. Qan azlığı bir çox problemlərə yol açdığı kimi, qan artıqlığı da bəzi xəstəliklərin yaranmasına gətirib çıxardır. Terapevt Sübhan Hacıyev STV Xəbərə açıqlamasında bildirib ki, qan artığı xərçəng xəstəliyinin yaranmasına səbəb olur. Qanda olan yüksək trombositlər damarlarda laxtalanma proseslərinə yol aça bilər. Bu laxtalanma ürək və beyin damarlarında da meydana gələ biləcəyi üçün şiddətli trombozda infarkt və insult kimi risklər yaradır. Ciddi trombositoz eyni zamanda baş gicəllənmə, baş, sinə, əl və ayaqların şişməsi, görmə pozğunluğu, uyuşma və qaşınma kimi müxtəlif simptomlarla qarşılaşa bilər. Ümumiyyətlə, qan artıqlığı nədir? Bu sualın cavabını terapevt Sübhan Hacıyev verəcək. Qanın formal elementləri var və plazma hissəsi var. Formal elementlər qanın şərti olaraq 40%-nə təşkil edir. Bura aiddir ağ qan hüceyrələri, leykocitlər, qırmızı qan hüceyrələri, eritrositlər və laxtalama hüceyrələri, trombositlər. Bir də var plazma, yəni su hissəsi. Qanın su hissəsi, bu plazma hissəsi azaldıqda qanın qanda olan eritrositlər, yəni qırmızı qan hüceyrələri böyüyür, çoxalır, bir-birlərinə yapışma halı baş verir. Bu, xərçəng xəstəliklərinə də yol aça bilir. Megaloblast anemiya kimi diaqnoza qədər gətirib çıxara bilir. Eyni zamanda qan nəticələrində hemoqlobinin artmasını göstərmiş olur. Bu, yalancı bir artmadır, amma yəni burada qan artıqlığı deyil də qanın plazma hissəsinin azalmasıdır. Həkimin sözlərinə görə, balansda saxlamaq üçün çəkiyə diqqət etmək və bol mayı qəbul etmək lazımdır. Qan damarlarının təmizlənməsini qida məhsulları ilə də etmək mümkündür. Statistika göstərir ki, qan damarlarında tıxanmaların sayı artmaqda davam edir və bu səbəbdən ölüm halları da artıb. Damarlar tutulan zaman qanın hərəkət etməsində çətinliklər yaranır. Belə olduqda qan təzyiqi yüksəlir, ürək xəstəliklərinin şiddətlənməsinə səbəb olur. Bəs qanı necə balansda saxlamaq olar? Həkimimiz cavab verir. Hər bir insanımız ümumiyyətlə ildə bir dəfə bir check-up keçsə, xüsusilə də qan ümumi analizində eritrositlərin, hemoqlobin miqdarına baxılsa, ferritin, yəni dəmir deposuna baxılsa, bunları çox rahat tezliklə aşkarlamaq olur. İnsanlarımız öz çəkisinin bir 30 ml qədər gün ərzində su tüketsə, qanın ümumi dövrünün qanın həcmini normal səviyyədə saxlasa, doğru düzgün qidalansa, dəmir ehtiva edən qidaları öz rasionlarından çıxartmasalar, bu problemlərlə üzləşmiş olmazlar. Qanı balansda saxlamaq üçün B12, C vitamini ilə zəngin olan qidalar sağlam qan hüceyrələri üçün çox vacibdir. Bu zaman düzgün qida seçmək və qidalanmaq gərəkdir. Mütəxəssislər bildirir ki, qadınların kişilərdən daha çox dəmirə ehtiyacı var. Qadınlar üçün tələb olunan gündəlik dəmir ehtiyacının 18 mg olduğu halda, 19-50 yaşlı kişilər üçün orta gündəlik dəmir tələbatı 8 mg təşkil edir. Kifayət qədər qırmızı ət və balıq yemək qan azlığının qarşısını ala bilər. Şahnun Qasımova, Səbuhi Mustafayev, STV Xəbər. Uşağın boğazında badamcıqları kəstirmişəm, öskürürdü, daim iştaha olmurdu və s. və ilaxır. Bu kimi səbəblərlə həkimlə məsləhətləşməmiş, əgər uşaqların anginalarını kəstirirsinizsə, bu xəbərimiz məhz sizin üçündür. Əgər düşünürsünüzsə, hər uşağın boğazında badamcıqlar kəsilməlidir, xeyr elə deyil, həkimimizin bu barədə çox ciddi və maraqlı açıqlaması var. Gəlin birlikdə baxaq.
bir çox insanın el arasında artıq ət kimi adlandırdığı anginalar insan orqanizmində mühüm rol oynayır. Bu badancıqlar bir problem yaratmırsa, iltihablaşma olmursa, mütəxəssislər onların əməliyyatını dəstəkləmir. Ağız boşluğuna daxil olan infeksiyanı ilk növbədə boğazdakı ət badancıqlarının toxumaları tutur. Bundan sonra infeksiyaya qarşı mübarizə yaranır. Orqanizm öz-özünü tənzimləməyə başlayır. Məhz bu səbəbdən də həkimlər anginaları vaxtından tez və yaxud da lazımsız yerə kəstirməyi doğru bilmir. Uşaqlar böyüdükcə boğazdakı anginaların həcmi getdikcə kiçilir. Böyük insanlarda artıq orqanizm bu badamcıqlar olmadan da öz-özünü tənzimləyə bilir. Damaq badamcıqları digər bizdəki badamcıqlar kimi immun sistemdə rol oynayır. Damaq badamcıqların lazımsız şəkildə kəsilib atılması tamamilə qadağandır. Hər bir orqan kimi bunlar bizə lazımdır, immun sistemdə rol oynayır. Ona görə lazımsız şəkildə buna ehtiyac oldu olmadı. Həkimə gedib də demək ki, mən boğazımda ətlər var, bunu kəsin. Belə şəkildə mövzulara müraciət etməyin, olmaz, tamamilə qadağandır. Ona həkim lor cərrah baxıb qərar verməlidir. İnsanda ildə bir neçə dəfə iltihablaşma problemi varsa, ancaq bu zaman əməliyyatı keçirmək doğrudur. Əgər tez-tez infeksiyalaşma olursa, ildə 3-4 dəfədən artıq angina təkrarlanan anginalar olursa, oynaqlarda ağrı olursa, ürək nahiyəsində ağrılar artıq başlayıbsa, bu deməkdir ki, artıq xroniki tonzilitin ağrılaşmalarıdır bunlar. Bu zaman əgər o mərhələyə qədər çalışıb, əgər ildə 2-3 dəfədən artıq anginalar təkrarlanırsa, çalışıb o zamanda artıq damaq badamcıqlarını cərrahi yoluna götürmək lazımdır. Qeyd edək ki, badamcıqların cərrahi üsulla götürülməsinə xüsusi tibbi göstərişlər olmalıdır. Angina səbəbindən yaranan ürək problemləri vaxtında müalicə olunmasa, ciddi fəsadlar yaradır. Oynaqlardakı qüsurlar isə əlilliyə qədər gətirib çıxara bilir. Şahnun Qasımova, Səbuhi Mustafayev, STV Xəbər. İnsan üçün ən böyük bəlalardan biri də onun fiziki olaraq tamamilə sağlam olmağına baxmayaraq zihninin üzərində olmamağıdır. Yəni, heç kimi tanımamağı və tədricən dünyanı unutmağıdır. Bu xəstəlik Alzheimer adlanır. Türkiyəli həkim nəhayət ki, bu xəstəliyin qarşısının alınması üçün çarə tapıb və artıq çox yaxın 2-3 il ərzində bu xəstəliyin çarəsi olacaq və bu xoş xəbəri sizə verməkdən çox məmnunuq. Birlikdə izləyək. Türkiyəli alim Doçent Doktor Hande Özdilər ölü beyin hüceyrələrini dirildi. Bu səbəbdən Hande Özdilər ən yaxşı ixtira edən 10 alimdən biri olub. Professor bildirib ki, bu ixtiraya beyin qanaması nəticəsində itirdiyi qardaşı səbəb olub. Bununla da o, beynindəki ölü hüceyrələri diriltməyi bacarıb. Özdilərin sözlərinə görə, Parkinson, Alzheimer və beyin qanaması xəstələri üçün müalicə olacaq. Eyni zamanda bu, həm də həmin xəstələri sağaldacaq dərman heyvanlar üzərində aparılan təcrübələrdə müvəffəqiyyət qazanıb. Özdinlər onu da qeyd edib ki, Alzheimer çox çətin xəstəlikdir. Pasientlər getdikcə bütün fiziki qabiliyyətlərini və əqli instinktlərini itirməyə başlayırlar. Beyindəki motor neyronlar artıq bu işi bacarmıram və öləcəyəm qərarını verir, getdikcə ölüm sürətlənir. Özdinlər həmçinin ölü motor neyronlarını 60 gündə canlandırıb. İxtiranın edilməsi və ixtiranın kliniki mərhələyə gətirilməsi ən uzun prosesdir. Hazırda onu başa çatdırmışıq. Hesab edirəm ki, 2-3 ilə yekunlaşdıracaq. Müalicəni 10 ildən sonra bütün insanlarda istifadə etmək mümkün olacaq deyə Özdenlər müsahibəsində bildirib. Qulağınızda 4 gün hörümçək yaşasa nə hiss eləyərsiniz, necə yaşayarsınız? Gecə qulağınızda tərpəndiyi yerdə hansı hisslər keçirdərsiniz? 64 yaşlı xanımın qulağında düz 4 gün hörümçək yaşayıb. Həkimlər əvvəlcə onu tapa bilmirlərmiş, çünki çox balacaymış həcmiş. Amma daha sonra müasir cihazlarla hörümçəyi müəyyən eləyiblər və baxın, görün nəticədə nə olub. Günlərlə qeyri-adi səslər eşitdiyi üçün həkimlərə şikayət edən qadının qulağında hörümçək tapılıb. 64 yaşlı qadının eşitmə kanalının dərinliyində aşkar olunan kiçik həcimli hörümçəyin 4 gündən çox orada yaşadığı aşkarlanıb. Mütəxəssislər oxşar hadisələrin əvvəllər də baş verdiyini, hətta həşəratların insan orqanizmində məskunlaşmasının ağır fəsadlar törətdiyini, bu kimi halların ölümlə nəticələndiyi faktlardan olduğunu da bildirir. Xəbər New England Journal of Medicine jurnalında dərc edilib və Tayvanlı qadının müayinə edildiyi şəhər bələdiyyə xəstəxanasının həkimləri tərəfindən hazırlanan hesabatına əsasən yayımlanıb.
Müəlliflər bildiriblər ki, hipertoniya xəstəsi qadın klinikaya yerləşdirilməzdən əvvəl 4 gün ərzində sol qulağında davamlı çıqqıltı və xışıltı səslərindən əziyyət çəkib. Bu da onun qeyd olunan müddətdə yata bilməməyinə, əsəb pozuntusuna gətirib çıxarıb. Qadın bir neçə gündür qulağında nəyinsə tərpəndiyini dəfələrlə həkimlərə desə də, əvvəlcə onun qulağında heç nə aşkar edə bilməyiblər. Tayvan Bələdiyyə Xəstəxanasının həkimləri daha sonra qadının qulağını müasir kameralı cihazlarla müayinə etdikdə hörümçəyi aşkar edə biliblər. Həkimlər qrupu onun qulağına sorma borusu yerləşdirib və həşəratı çıxara biliblər. Sadalanan narahatlıqlardan başqa qadın heç bir ağrı hiss etməyib. Çünki hörümçəyin həcmi çox kiçik olub. Həkimlər bunun səbəbini hörümçəyin balaca, yəni 2 mm olmağı ilə bağlayıb. Qeyd edim ki, bu xəbər New England Journal of Medicine-in Twitter hesabında paylaşılıb və 1,5 milyondan çox baxış sayı toplayıb. Bugünə olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən son tibb yeniliklərindən hali olmaq üçün mütləq Səhiyyə TV-yə köklənin. Eyni zamanda bizi sosial şəbəkələrdə izləməyi də unutmayın. TikTok, YouTube, Facebook, Instagram'da bütün xəbərlərimizi, eyni zamanda dünyada və ölkəmizdə baş verən maraqlı səhiyyə xəbərlərini izləyə bilərsiniz. Yadınızda saxlayın ki, əvvəlcədən xəstəlikləri tanımaq həmişə bir addım öndə olmaqdır. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.